Dostlar, hara gedəcəyini bu səhəngin az sonra sizinlə paylaşacağım. Dostlar, Nuray ve mən qədim əşyaları götürmüşük ve gelmişik Təfinurun liseyinə. Bugün ərin burada tədbir var. Paylaşacağım nə tədbiridir. Soyuqdur, qaçaq. Şoktasan. Geldim sənin tədbir ve kömək eləmək. İcazə almışam. Necə sən, Arsan? Gideyim, Aydem Ermeyana. Baxın dostlar, bugün Təfinur gün. Naxçıvanın təamlarını, Naxçıvanın adət ənənələrini paylaşacaq bizimle. Naxçıvana geleceğim Allah koysa. Eğer bunları pişirebilirse demeyi Naxçıvana da getirebilirim. Bu da Qarabağ mətbəxidir dostlar. Qarabağ kətəsi gördüğünüz gibi bir-bir adlarını çekebilmeyeceğim. Neçəci sinif olduqlarını bilmirəm. Xəşil, dünən yedi. Rəfinur, təqdim elə də Qarabağ menüsünü. Xəşil kim sevir? Sevir. Dünən kim hazırlamışdı? Evdən xəbərim var. Məhməzlə kim yeməyi sevir? Sən. Yeməkləridir. Sonra şüşə dolması var. Şüşə dolması? Dostlar, şüşə dolması belə bükülmür. Siz lap sarma eləmiş burada. Ət qutan var. Doğublu var. Çəkmə yeməyi. Döşəmə pulu var. Çəkmə yeməyi var. Kalmadı. Getdi Naxçıvan yeməkləri. Azərbaycan yeməkləri. Allah! Mən buradayım ona görə. Naxçıvan qalibdir. Mən sizə dedim. Mən də dedim. Olsun elə olmalıydı. Naxçıvan da bizimdir. Azərbaycan da. Hər yer bizimdir. Thank you.
boş kaba. Fakim ətrafı. Bu da son tədbir bitdi. Yəqin ki, bəyəndiniz.